Soğan əkən kəndli fermerlər bu mövsümü ziyanla başa vurub. Sahələrdən bol məhsul götürsələr də sata bilməyiblər. Hazırda təkcə Ağdamlı fermerlərin anbarlarında minlərlə ton soğan yığılıb qalıb. Tənzimlənən mallar siyahısına düşəndən sonra bizim qara günümüz başladı. Əslində tənzimlənmədi, elə bizim konkret malımızı məhv olmağa doğru gedir. Çünki tənzimlənən mallar deyəndə biz fermerlərə də başa düşürük. Bu ölkədə istehsalçılar var, bir də istehlakçılar var. Biz istehsal eləyən çox az bir fermer olsa da, istehlakçı çoxdur. Yəni ölkədə bu tənzimlənən malları gərək gəlsinlər, əraziyə baxsınlar, mala görə bu qərarı versinlər. Ağdamlı fermer Murad Rüstəmov ötən mövsüm 70 hektar torpaq sahəsində soğan becərib. Orta hesabla 70 sentnerə dək məhsul əldə edib. Lakin topladığı məhsulu sata bilməyib. Hazırda 1000 ton məhsul anbarda zay olub. 600 ton isə Bərdədə soyuducu anbarda qalıb. Yəni ölkədə bu qədər məhsulu məhv eləmək nəyə lazımdır? Bizim bir belə zərərə düşməyimiz, banklar qarşısında öhdəçiliyimiz. Soğan çıxılmadı, qırağa getmədi. Məhsul əldə elədik, sata bilmədik. Yəni birbaşa bunun səbəbin mən bu xaricə çıxmaqda görürəm. Rəsmi müraciət eləmişəm ki, soğanı xaricə çıxarılmasına bağlı rədd cavabı almışam. Rədd cavabının da nəticəsi bu qədər mə 400 min, 350, 400 100 min manat civarında zərərdir və növbəti illərə sıfır büdcə ilə getməyimiz. Murad Rüstəmov deyir ki, hazırda 32 kiloqram çəkisi olan bir kisə soğan 5 manata satılır. Bu isə icarəyə götürdüyü soyuducu anbarın elektrik və daşıma xərclərini ödəmir. Soğanın 1 kiloqram maya dəyəri 25 qəpiydi. O hesabla 320 min manatdan çox ziyan dəyib. Soğanın ötən il yüksək məhsuldarlıq verməsi fermerlərin üzünü güldürsə də, məhsulun qiymətinin aşağı olması və tələbatın olmaması onların üzünü güldürməyib. Daxili bazarda öz məhsullarını alıcı tapa bilməyən fermerlər xarici bazara da çıxa bilməyib. Yazın gəlişi ilə havaların isinməsi isə məhsulun anbarlarda qalaraq məhv olmasına səbəb olub. Hazırda olduğumuz bu anbarda 1000 tondan artıq məhsul zay olub. İli zərərlə başa vuran fermer isə anbarı texnikalar vasitəsilə təmizləməyə çalışır. Bu illəri soğan o qədər məhsuldarlıq yüksək olub ki, deyərdim ki, ötən illərə baxanda bu ilki məhsul daha bol idi. Bu da yaxşı nəticədir. Fermerlərin yəni bacarığından irəli gəlir. Sevindirici haldır. Ancaq acınacaqlı hal budur ki, bunun bazarı yoxdur. Bugünkü günü bu yığılan məhsul hamısı anbarlarda qalıb, soyuducu anbarlarda qalıb, fermerlər güclü ziyanla üz-üzə qalıblar. Səbəb ölkənin tələbatına yetəri qədər soğan var Azərbaycanda. Ancaq bu artıq soğanı indi lazım deyil ki, fermerlər buna aynə tökməli deyil. Buna şərait yaratmalıdırlar, bu çıxsın xarici bazarlara. Ötən ilin məhsulundan qurtula bilməyənlər bir müddət sonra yeni məhsul yığımına başlayacaq. Bu isə əvvəlki ziyanın təkrarlanması təhdidi yaradır. Emin Babayev, Fəzail Səfərov, Orxan Aslan, APA TV.